Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yeşilçam ən aktrisalarından olan Sevda Fərdağ vəfat edib. Axşam Aza istinadən bildirir ki, aktrisa bugün səhər saatlarında Cihangirdəki evində 81 yaşında dünyasını dəyişib. Onun uzun müddətdir xəstəlikdən əziyyət çəkdiyi bildirilib. Qeyd edək ki, Fərdağ 1958-ci ildə rol aldığı o gündən sonra ev filminin uğursuz olması səbəbindən Almaniyaya köçüb. 1963-cü ildə ölkəsinə dönən aktrisa Azrail'in habercisi filmi ilə izləyicilərin qarşısına çıxıb. Bu filmi ilə uğuru əldə edən Fərdağ 2009-cu ilə qədər 150-yə yaxın ekran işində rol alıb. O, Kapıcılar Kralı, İntikam Meleği, Ağır Roman, Bedel, Tokat, Yaprak Dökümü kimi bir çox ekran işi üçün kamera qarşısına keçib. Aktrisanın sonuncu layihəsi Ömrə Bedelə olub.